Azərbaycanda İslam hələ qədim əsrlərdən var. Ömər Xattabın xilafətindən, Osman ibn Affanın xilafətindən ta günümüzə kimi. Necə fətra əhli olur ki, özlərini İslama nisbət edirlər. Hətta olub ki, küfr əhli, kommunistlər silmək istəyiblər İslamı. Lakin, əlhəmdülillah insanlarımız, xalqımız qoruyub özlərinin İslama nisbətini. Qoruyublar Quranı, qoruyublar namazı. Ona görə ölənlər də olub, öldürülənlər, sürgün edilənlər. Əlhəmdülillah günümüzə kimi Quran var bu diyarda, məscidlər var, azanlar eşidilir, dini kitablar var, dəvətçilər var, dərslər gedir, hansı ki eşidirlər. Ola bilər insanlarımızdan kimsə dinin əhkamlarından cahil olsunlar. Çünki dedik ki, Sovet dönəmindən çıxmış. Kafir deməyə cürət etməyir ki, fətra əhli. Əslində fətra əhli dedik ki, nədir? Kafirdir. Fətra əhli kafirlərdir, amma Azərbaycan xalqı fətra əhli deyil, Azərbaycan xalqı müsəlmanlardır. Özünü İslama nisbət edən kəsi fətra əhli saymaq, belə təkfir eləməkdir. Bu sələfilik deyil, xavaricdir.